Salam hörmətli izləyicilərimiz, xoş gəlir sizə yeni gündə Xırdalan şəhərində Heydər Əliyev prospektindən 10 metr məsafədə yerləşən 4 mərtəbəli binanın 4-cü mərtəbəsindəyik. 2 otaqlıdır, radon 2 otaqlıdır, sənətdə 2 otaqlı gedir, kub çalıdır gedirin kimi. 53 kvadrat metrdən ibarətdir, tam təmirlidir, gözəl təmiri var. Deməli, qapıların giriş hissəsidir, koridor deyilməsin. Yerin döşəməsi istifə olur, koridor, mətbəx, sanitar yoxşanır, istifə olur. Gəlin, ən birincisi də təqdim edək, yataq otaqı. Yataq otaqı, qonaq otağında yerin döşəməsi isə romlandır, tam təmirlidir, çox gözəl bir qiymətə satışa çıxar. Dəyərli kanal izləyicilərimiz, evimizi qeyd edeyim ki, qazı, su, işığı daim edir. Və kombi xətti çəkilir, altında quraşdırılır. İsə bizim evimizin mətbəxtidir. Baxın, belə bir gözəl bir mətbəxtimiz var səliqələ. Tam təmirlidir, qeyd etdiyim kimi. Bağının qapısı, dəyərli izləyicilərimiz, bağı olduğu üçün içəri keçib çəkib təqdim edəyəm bir hissə. Baxın, belə bir balkonlar. Qaz şöyə çıxın gördünüz, quraşdırılıb, tam təmirlidir. Evimizin yaxınlığında böyük yaşayış kompleksləri. Şəhərə işləyən avtobus dayanacağı, böyük marketlər, uşaq bağçaları, 7 nömrəli orta məktəb tam yaxınlığında yerləşir binanın. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində dəyərli izləyicilərimiz. Sanitar yoxşağıdır. Aksiyonlar hamısı ev sahibi tərəfindən quraşdırılır. Sanitar yoxşağında yeri isti, poldur, əziz dəyərli izləyicilərimiz. Dəyərli kanal izləyicilərimiz. Kanalımıza abunə olmayan izləyicilərimizdən xahiş edirik. Kanalımıza abunə olsunlar, yeni videolarımızla tanış olsunlar. Videomuza bəyənməyi unutmayın. Sizin də satışda evləriniz varsa, bizə müraciət edə bilərsiniz. Bizə bizim növbəti otaqımızdır, ikinci otaqdır. Qonaq otaqımızın tam təmirlidir. Şəxsi özü üçün istifadə olunmuş evdir. Dəyərli kanal izləyicilərimiz, gələrim evimizin qiymətinə. Evimiz satışa çıxır, əziz dəyərli izləyicilərimiz. 50 min manata. Real alıcıya qiymətdə indirim ediləcək. Videoya baxdığınız üçün təşəkkür edirik. Sağ olun, digər videolarımıza görüşənərək.